Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Aprelin 2-sində Prezident İlham Əliyevin sərəncamı ilə Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadə vəzifəsindən azad edilib. Yeni Sabah AS xəbər verir ki, 76 yaşlı məmur uzun illərdir ölkənin su təsərrüfatına rəhbərlik edirdi. Belə ki, 1993-2004-cü illərdə Nazirlər Kabineti yanında Melorasiya və Su Təsərrüfatı Komitəsinin sədri, 2004-2006-cı illərdə Kənd Təsərrüfatı Nazirinin birinci müavini, Nazirliyin yanında Melorasiya və Su Təsərrüfatı Agentliyinin baş direktoru, 2006-2021-ci illərdə isə Azərbaycan Melorasiya və Su Təsərrüfatı ASC-nin sədri olub. Əhmədzadənin rəhbərlik etdiyi dövrdə ASC-nin fəaliyyəti mediada daim sərt tənqid mənbəyi olub. Dövlət vəsaitlərinin müxtəlif yollarla mənimsənilməsi, su təsərrüfatının düzgün qurulmaması, artezianların iri məbləğlər qarşılığında satılması, su hövzələrinin oliqarxların sərəncamına verilməsi və s. ittihamlar bu qəbildəndir. Qeyd edək ki, dövlət başçısı İlham Əliyev kənd təsərrüfatının su təchizatını prioritet məsələlərdən biri kimi qoyub, su mənbələrinin yaradılması, yeni artezianların qazılması üçün 100 milyonlarla dövlət investisiyasını bu sahəyə yönəldib. Lakin ASC bir artezianın qazılıq istifadəyə verilməsini 70 min manata sənədləşdirib. Amma bu vəsait faktiki olaraq mənimsənilir. Artezianlar isə ayrı-ayrı şəxslərə 30-50 min manata satılıb. NATO səfirlərinin Ukraynaya görə toplanması Donbasda böyüyən konfliktin sübutudur. Böhranın dünya olmasa da Avropa müharibəsinə çevrilmə potensialı var. Hələlik bu potensialdır. Bu olacaq ya yox, görəcək. Qərb indi bilmir ki, bununla nə etsin. Axar AS xəbər verir ki, bunu Rusiyalı hərbi ekspert Pavel Filgenhauer deyib. Onun sözlərinə görə, Donbasda savaş bir ay sonra başlaya bilər. Buna əmin deyiləm, amma mayın əvvəlində hər şey hazır olacaq. Qərar qəbul edilib. Buna bir neçə səbəb var. Ukraynada Rusiya yönlü kanalların bağlanması Viktor Medvedçukun həbs təhdidi, Navalnının həbsi Baydenin Putini qatil adlandırması və s. Təhdidlər sürətlə böyüyür. Çox şeyə açıq nəşrlərdə müzakirə edilmir, amma biz çox pis əlamətlər görürük. Filgenhauer Rusiyanın indidən bir sıra addımlar atdığını, hətta savaş zamanı Odessa və Nikolayevə desant çıxarmağı planlaşdırdığını bildirib. Hərbi ekspert həm Ukrayna, həm də Rusiyanın savaşa hazır olduğunu deyib. Ukrayna reformlar aparıb. Rusiyada 2014-cü ilə müqayisədə çox yaxşı hazırlaşıb. Lakin onun həm keyfiyyət, həm də kəmiyyət baxımından əzici üstünlüyü var. Donbasda bütün müstəqil xadimlər məhv edilib. Sonuncu Aleksandr Zaxarçenko idi, o da öz maliyyə mənbələri və müstəqil ordusu ilə ortadan qaldırılıb. Mərkəzi Bank Azərsığorta tərəfindən 13.264 şəxsə sığorta ödənişi verilib, 1003 şəhidə aid 1720 kredit üzrə 7,9 min manatdan artıq məbləğdə borc öhdəliyi tam silinib. Bu, Prezident İlham Əliyevin 24 noyabr 2020-ci il tarixli sərəncamı ilə yaradılmış əlaqələndirmə qərargahının idarələrarası mərkəzinin nəzdindəki şəhid ailələr üzvlərinin, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin, müharibə veteranları və iştirakçılarının sosial müdafiəsi üzrə işçi qrupun iclasında açıqlanıb. İpoteka və kredit zəmanət fondunun xətti ilə ipoteka kreditinin olduğu müəyyən edilmiş 83 şəhidin 3.484.643 manat kredit öhdəliyi həyat sığortası üzrə fəaliyyət göstərən 4 şirkət tərəfindən ödənilib. Şəhid ailəsi üzvlərinə aid 286 kredit üzrə 633.000 manat borc öhdəliyi tam silinilib. Yeni növ koronavirusun yayılmasının 4-cü dalğası İranın 2 əyalətində başladı. Yeniyavaz.com xəbər verir ki, bu barədə İran İslam Respublikasının prezidenti Həsən Ruhani deyib. O vilayətlərin adını açıqlamasa da virusun yayılmasının ciddi hal aldığını vurğulayıb. Təəssüf ki, 4-cü dalğa 2 vilayətdə başladı. Karantin qaydalarına uymarıqsa, virus digər əyalətlərdə də yayılacaq. Xatırladaq ki, İranda bugünə qədər 1.908.974 nəfər koronavirusa yoluxub. Ölənlərin sayı isə 62.876-ya çatıb.
Ermənistanın ikinci prezidenti Robert Koçaryanın ittiham olunduğu konstitusiya quruluşunu devirmeyi maddəsi vəzifəsi səlahiyyətlərini aşmağı maddəsinə dəyişdirilə bilər. Bu barədə Sputnik ittihamçılardan Gevor Bagdasaryana istinadla məlumat yayıb. Bundan əvvəl Ermənistan Konstitusiya Məhkəməsi konstitusiya quruluşunu devirmeyi maddəsini Ali Qanunun 2 maddəsinə zidd olduğunu deyib və etibarsız hesab edib. Məhkəmə qərarı dərc olunduğu andan qüvvəyə minib. Koçaryanın vəkilləri bildiriblər ki, Konstitusiya Məhkəməsinin qərarı bu maddəyə əsasən cinayət təqibinə xitam verilməsi nəzərdə tutur. 2021-ci ilin aprel ayının əvvəlinə olan göstəricəyə əsasən Azərbaycanda manatla pul bazasının həcmi 13 milyard 315 milyon manat təşkil edir. Oxazın Mərkəzi Bankdan əldə etdiyi məlumatına görə pul bazasının həcmi 2020-ci ilin eyni dövrü ilə müqayisədə 32,3% artıb. Qeyd edək ki, 2020-ci il aprel ayının əvvəlinə Azərbaycanda pul bazasının həcmi 10 milyard 66,9 milyon manat təşkil edib. Aprelin 3-də Xarici İşlər Naziri Ceyhun Bayramov İtaliya Respublikamızın ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Augusto Massarini diplomatik fəaliyyətinə başa çatması ilə əlaqədar qəbul edib. Bu barədə Xindən məlumat verilib. Nazir Ceyhun Bayramov Azərbaycan və İtaliya arasında mövcud olan yüksək səviyyəli əməkdaşlıq münasibətlərini qeyd edərək, iki ölkə rəhbərləri səviyyəsində imzalanmış strateji tərəfdaşlıq haqqında birgə bəyannamələrin bunun bariz nümunəsi olduğunu vurğulayıb. Səfir Augusto Massari Azərbaycandakı diplomatik fəaliyyəti dövründə ona göstərilən diqqəti və həyata keçirilən əməkdaşlığı məmnunluqla qeyd edib. İki ölkənin nümayiş etdirdiyi həmrəyliyin Azərbaycan və İtaliya arasında münasibətlərin yüksək səviyyədə inkişafına tam uyğun olduğu ifadə edilir. Daha ətraflı növbəti xəbərdə. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci ilin aprelin 1-dən 30-una dək müddətli hərbi hərbi xidmətə çağrılması və müddətli hərbi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında müvafiq sərəncamın icrası Azərbaycan ordusuna davam edir. Müdafiə Nazirliyindən bildirilib ki, 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli hərbi hərbi xidmət hərbi qulluqçuları ehtiyata buraxılırlar. Bu münasibətlə Şuşa şəhərində və digər ərazilərdə yerləşən hərbi hissələrdə ordudan təxris olunan hərbi qulluqçuları Şorun yola salınma mərasimi keçirilib. Daha ətraflı xəbərin təqdim etdiyi növbəti materialda. Mərkəzi Bankın aprel ayının əvvəlində olan rəsmi valyuta ehtiyatlarının həcmi 6 milyard 356.2 milyon ABŞ dolları olub. Oxalazın Mərkəzi Bankdan əldə etdiyi məlumata əsasən, bankın rəsmi valyuta ehtiyatlarının həcmi ötən ilin eyni dövrü ilə müqayisədə 0,6% azalıb. Elə ki, Mərkəzi Bankın rəsmi valyuta ehtiyatlarının həcmi 2020-ci ilin eyni dövründə 6 milyard 393.8 milyon ABŞ dolları olub. Moldovada 6 biznesmen deputatı cinsi zorakılığa məruz qoyub. Macament Axar Aza istinadən xəbər verir ki, bu məlumatı Moldovanın Bizim Partiyasının rəhbəri Renato Usatı deyib. O, zorakılığın qisas məqsədi ilə törədildiyini bildirib. Belə ki, Demokratik Partiyanın idarəçiliyi dövründə məhz bu deputatın fəaliyyəti ucbatından zərər gördükləri üçün biznesmenlər bu addımı atıblar. Usatı deputatın adını çəkməkdən imtina edib. Digər müxalif partiyalarla Real arasında bir neçə gündür ki, uşaq pulu məsələsi ilə bağlı fikir ayrılığı yaranıb. Başda İlqar Məmmədov olmaqla bütün realçılar hesab edir ki, büdcənin imkanları hər kəsə uşaq pulu ödəmək üçün yetərli deyil. Onların fikrincə, büdcənin bu yükü qaldırmaq iqtidarı yoxdur. Məsələyə münasibət bildirən iqtisadçı ekspert Rəşad Həsənov Yeni Sabah Aza açıqlamasında qeyd edib ki, yanaşma nöqsanlıdır. Diqqət ilk əvvəl mexanizmə yönəlməlidir. Onun maliyyə mənbələri sonradan müəyyənləşdirilir. Uşaq pulu əlbəttə ki, lazımdır. Çünki əhalinin əhəmiyyətli hissəsi, xüsusilə də regionlardakı insanlar müasir tələblərə uyğun həyat səviyyəsində yaşaya bilmirlər. Nə baş verir? Uşaqların normal səhiyyə təhsil xidmətlərinə çıxışı, həmçinin sağlam qidalanma imkanları məhdudlaşır. Bizdə demoqrafik problem də yaşanmaqdadır. 1990-cı ildə hər 1000 nəfərə Azərbaycanda 20 yeni uşaq doğulurdu. 2018-19-cu illərdə bu göstərici 8-ə düşüb. Proses bu şəkildə də davam edəcək. Azərbaycanda ailələr kiçilir. Sosial, iqtisadi və demoqrafik problemlərin həlli üçün uşaq pulu mexanizmi olmalıdır. Ekspert diqqətə çatdırıb ki, uşaq pulunun strukturu müzakirə oluna bilən məsələdir. Onun hansı şəkildə olması barədə biz dəfələrlə fikir bildirmişik. Düşünürəm ki, ən pis halda birinci uşaqlara görə uşaq pulu verilməyə bilər. Bununla yanaşı, neft sektoru Azərbaycanda əmək haqqı ən yüksək səviyyədə olan sektorlardan biridir. Orada orta aylıq əmək haqqı 3000 manata çatır. Valideynlərdən biri neft sektorunda və yaxud valideynlərdən biri xüsusi dövlət qulluğuna aid olan vəzifələrdə çalışırsa, həmin ailə üçün uşaq pulu dayandırıla bilər. Həmçinin ailənin büdcəsi ilə də məsələni müəyyənləşdirmək olar.
Məsələn, ailə büdcəsinin gəlirləri 2000 manatdan yuxarı olan ailələrə uşaq pulu verilməməsi mümkündür. Bu tip mexanizmlər yaratmaq çətin deyil. Həmişə belə bir arqument olub ki, zənginə nə üçün pul verməliyik? O argumenti anlayıram. Amma bu ölkədə uçot yoxdur. Bütün problemlərin kökündə uçot dayanır. Kimin zəngin, kimin yoxsul olduğu bilinmir. Ölkədə rəsmi milyonerlər yoxdur, hansı ki qeyri-rəsmi milyarderlər var. Amma 3-5 belə məqamın olması bir xalqın ümumi zərurətinin qarşısını almamalıdır. Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.